não vou ir não. Armut ağacıdır, defakti yandığımız bu. Erik ağacları var, her meyveden var bağımda. Bunu yanvar, fevral ayında budama soğuk, ağaclar, meyveler çürüyür. Ağaclar şira basır. Gene vaxtında çürük ağacı da temizler. Yanvar, fevral ayında həmişə ağaclar temizlenmeli ki, barı yüksek olsun, keyfiyyatlı olsun. Məhsullarlığı yaxşı olsun da. Hansı ağacları ne vaxt buduyursunuz? Yanvar, fevral ayında ardıcıldır da, elə bil mart ayında nar ağacları budanır. Yanvar, fevral ayında bunlar budanmalıdır ki, tez gül açırlar da, tez bar verir, bar. Üzümü de elə bir bu aylarda vurma olur. Fevral ayında. Daha hansı qulluqlar göstərsiniz? Qulluq diblər şumlanır, bir de peyin vermişik. Bu aylar gerek peyin verilir ki, mart ayında peyin verilmək tutar ki, barı yaxşı olsun. Bu aydan sonra bir peyin vermək olmaz, az verəsin. Bəs hansı ağaclardan tin almaq olur, yani onları çoxaltmaq için? Çünkü yanında bunları calaq vururuz biz. Bunları kesip ilde hansı meyve yaxşı diye onlardan calaq vururam ilde. Her yıl. Ama tinc artıran hansı ağaclar? Tinc nar ağacı diye, üzüm ağacı diye. Onlardan tinc vurmak olur. Bunlardan tinc vurmak olmur. Ortasını saklayasın ki şişirə olmuyor. Hər bir ağac qanunla gərək budanmalıdır ki, artıq o quru budaqlardan, artıq budaqlardan onlar təmizlənməlidir ki, gələcədə məhsuldarlığın artmasına müsbət təsir göstərsin. İndi elə bu ağacların budanması yanvar, fevral ayında çox məqsədə uyğundur. Bu budanandan sonrasına bunun budaqlarından hətta əsas söhbət bunlar ağaclarından gedir ki, gələcəkdə bundan çilik kimi də istifadə eləmək olar, yəni ki, artırmaq məqsədi ilə. O nöqtəyə nəzərdən bu ağaclar, hər bir bağban gərək onu bilsin ki, yanvar-fevral aylarında bu ağaclar
budanmalıdır ki, məhsuldarlığın artması üçün. Bu tinglərdən necə artırırsınız, necə bunlardan kötü alırsınız? Bu tinglərdən müəyyən o budanan zətlər var ki, əsasən də bu cavan budaqlardan, baba, beləsinə budaqlardan istifadə eləmək olur. Budayandan sonra onu yerə qələmə şəklində yerə bastırırsan, vaxt aşırı onu suvarırsan. Bir ildən sonrasına lap minimum. 2 il olsa lap yaxşı olar. Bir ildən sonra o başlayır orada damar verməyə. Ondan sonrasında onu müəyyən sahiyə, məsələn, köçürmək olar. O cümlədən narı artırmaq mümkündür. Daha hansı bitkiləri böyle buduyursunuz? Hansı bitkiləri əsasınız? Ümumiyyətlə, mənim bu bağımda müxtəlif növ 16-17 növdə ağaclar var ki, orada müəyyən də ağaclar var, onları mən o yerli meyvə cır olduğuna görə onu başqa bir peyvənd meyvə ilə calaq özüm eləmişəm, faktda ki, onun bəhrəsini görürəm. Ümumiyyətlə, bütün ağaclar budanmalıdır. Yanvar, fevral aylarında. Sonra da ki, indi kənd yerində müəyyən bu üzvü kübrələrdən məsələn istifadə edirsən onun dib layihəsinə ki, məhsuldarlığı daha yaxşı artırmaqdan sarı. Gülün budanmasında məqsəd odur ki, həmi gül cavanlaşır, həmi o budadığımız budaqları da əkib artırır. Nə zaman olacaq?